Qəşən yağış yağır. Ən sevdiyim, yəni belə bir havada çəkilişlər eləmək istəyirdik vaxtı ikən. Amma bu da bugün bizə qismət oldu. Yağışlı bir havada gəldik avtomobil bazarına. Oturacaqsınız evinizdə, isti çayınızdan, kofenizdən içə-içə avtomobillərin qiyməti ilə tanış olacaqsınız. Gəlib soruşan maraqlanan olub mu? Yəqin ki, bu yağışlı havadan istifadə edib, yəni soruşan az olar. Sizcə bu bazar satacaqsınız mı bu avtomobili? Yəqin ki, satarsınız. Ən azından ayağımız yüngül olar inşallah. Bizi xeyirli uğurlu olsun deyirik bu avtomobilin sahibinə. İnşallah bu bazar satar avtomobilini. İnşallah. Manata maşının sahibi, yəni bu qiyməti dedi, biz də xeyirli uğurlu olsun deyirik, yəni inşallah satılar. İli nədir bu avtomobilin? 78-ci ilin avtomobili. Hansısa bir dəyişiklik olunub maşında? Yüngül bəli olub. Nə məsəl üçün? Bax, izləyicilərimiz də maraqlanacaqlar ki, belə bir maşın olsun, yəni ki, bunun dəyişikliyi olmasın. Nədir məsəl üçün? İstisal müddəti bitmiş qırılardır, bir də görürsünüz, çürümələr baş verir, dəyişilir təzəçi ilə, yenisi ilə əvəz olunur. Bu rənglənib, yəni nə qədər belə vaxtı idarə edirsiniz bu avtomobili, ərsir deyilsə? Bir ay, iki ay. Niyə məhzdi, yəni satışa çıxartdınız belə bir yağışlı havada? Artıqdır, deyəm, ona görə də satırıq. Artıqdır. İnşallah satarsınız, biz də deyirik. Gəlib soruşub, maraqlanan olubmu? Qiyməti nədir? 5000 manat. Biz amma maşın idarə olunmur, yəni bir ayda idarə edir. Bir ayda idarə olunmur, amma qarajda yatan bir avtomobil olub, sahibi deyir. İnşallah indi bizim YouTube vasitəsilə izləyicilərimiz daha çoxdur, maraqlanacaqlar. Yəni real alıcı olsa, belə bir yəni sizin necə deyim, qarajda yatmış bir avtomobilinizi neçəyə satarsınız? Dediyimiz qiyməti. Yəni son qiyməti? Yağışa baxmayaraq, sıxlıq var yəni maşın bazarında, insanlar yəni qaynayır. Yəni xeyirli uğurlu olsun deyirik, hər kəs bu bazar yəni maşını satsın inşallah. Maşınız haqqıdan nə məlumat verərdiniz, onu deyin. Maşınımız Kia Optima. Amerika istehsalıdır, 2015-ci il istehsalıdır. Deformasiyası və yaxud suyun altında qalmayıb. Təmiz maşındır. Mən özüm də müəyyən müddət orada yaşamışam, ona görə maşını gətirmişəm, indi yoxlamaq istəyirəm. Yəni, suyun altında qalmayıb deyirsiniz, amma bugün yağış yağır, artıq suyun altındadır. Necə deyərlər, öz işini görür havada. Yox, bu üstünə tökülür, əsas orada axdan su, motor. Necə deyərlər, ruzu bərəkətdir, yağışdır, xeyirli uğurlu olsun deyirik. Avtomobillə gəlin, bizi tanış eləyin, izləyicilərimiz də görsün ki. Maşın sadə salonudur, yəni deyirəm, heç bir problemi yoxdur, maşın da gözəl maşın. Neçəyə dediniz? 24.000 manat. 24.000 manat son qiymətdir? Bəli. İnşallah satlar bu avtomobiliniz. Maşın sizə aiddir, dəm? Mən aiddir, bəli. Neçəyə satırsınız? 14-də deyirəm, alan olsa 13-arıma verərəm. Bax, yağışlı... İli 2000-dir, yağışlı gündür, laf 200-də yağışa görə keçərəm. Yəni, amma müştəri yox, qalısı olur. Yəni, ili nədir bu avtomobilin? İli 2000-dir. 2000? Təmiz 2000, bəli. Motor xanası necədir, sağlamdır mı? Sağlam, udarı yox, bir şey yox. 4 təzə təkəri, yəni hər bir şey qaydasında. Xos, alıcılıq yox. Alıcılıq yoxdur. Yəni yağış da yağır, biraz... Yağış da yağır, 200-də keçdim yağışa da, bundan artıq mənim yerlərəm. Bir yaxşı insan olsa 100 alab keçərəm. Yəni hər kəs satıb, tez ev eşiyinə getmək istəyir. Bəli, amma alıcılıq zəyir. Didirdir. Xeyir. Benzindir. Benzindir. Neçə edirsiniz? 18.500. 8.500-ə?
İli nədir? 2012. 2012. Baxın, yəni biraz maşın, yəni necə deyərlər, çapılmış vəziyyətdədir, amma yəni bunu sən nə qədər xərc qoysan düzələr? 200 manat qoysun. Bir kosmetik işləri var da, yəni. Aha, kosmetik işləri var. Yəni real olaraq, yəni gəlib, yəni son qiymət neçə deyərsə alıcı olsa? 8-10 verərəm. Bu son qiymətdir deyirsiniz. BMW sedanlardı, bardı, sonradan bu dəyişilir. Arxa kameradır. Bluetooth ilə mikrofondur. Yəni belə. Maşının ili nədir? 2005. 2005. Bəs neçəyə deyirsiniz? 12.800 manata deyirsiniz. Bəs yəni bu yağışlı havanı görürsüz də, yəni yağış yağır, insanlar avtomobil almaqdan qaçmır. Neçəyə deyirsiniz son qiymət? 12.5. 12.500 də yəni son qiymətdir. Yəni biraz da real adam olsa endirməyə olar, almaq istəyən olsa. Aha. Bu motor həcmi nədir bunun? 2.4. 2.4. Yəni maşın gedir də normaldır, xadavoyza da, hə? Motorxana ilə də bağlı nəsə deyə bilərsinizsə deyin. Heç bir şey, qətiyyət heç bir şey problem. Yəni problemi yoxdur deyirsiz, maşın ola problemsiz ola. Deyin də, yəni çəkinməyin. Nə var ki burada, nə var ki? Maşındır, hər hansı bir hissəsi xarab olursa, siz onu necə də gedib düzəltdirirsiniz pulunuzu verib. Amma realda, yəni bugün satışa çıxarılan avtomobil ən azından qiymətinə necə deyirlər, gəlib alıb pul verirlərsə, normal bir avtomobil almaq istəyirlər. Problemi odur ki, xarab. Bəli. Çox içir. Bax, nə eləmək olar? Yəni ki, maşın çox benzin içməsin. Satıb, balaca motorunu almaq olar. Balaca motor. Nə kapınıza da sən qardaş görə. Ha, bunun motoru nədir? Nə var, nə yox? Riyora. Bu nə tər quraşdırıbsınız? Çətin olmuyor ki, quraşdırmaq. Aşağıda bir üstü var orada. Gözü bana oradan. Bir dənədir Azərbaycanda belə maşın? Yox, var. Var. Satılsın da. Satılsın da, inşallah satılsın. Bu yağışda nə var olsa durub nəyə edəcəksiniz? Maşını satın geçsin. Neçə edirsiniz? 6000 manat. Motor danışın. Dəyişib, qarovka dəyişib, nostu silini qoyulub. Satdırdı, indi süz salar gedir. Rəngi BMW M5 2017-dən rəngidir. Motor 2013 Priora'nın motorudur. Sonra izolasiya olunur, səsləşir, stinkə qızdırıcısı var. Pulp sistemi yaxınlaşsan qapını açır, uzaqlaşsan qapını bağlayır. Özü avtomatik 90 temperatura kimi qızır söndürür. Yəni bu avtomobili alan insana tövsiyə nə edərsiniz? Rahatçılıqla yavaş, idarə eləyə biləcəkmi? Yavaş sürsün. Bizim axı millətdə belə bir yəni xüsusiyyət var ki, maşını yavaş sürdün, deyəcəklər ki, sən qocasan. Əgər bərk sürdün, sən cavansan, xadavoydu, gedir bu maşın sürür də, düzdür? Yavaş sürsünlər, bərk sürsünlər. 200 gedir. 200 gedir. Subut eləyə bilərsən? Necə? Strelka nə göstərir indi bu dəqiqə? 200 gedir. Buraxan strelkası. Maşın haqqında nə məlumat verərdiniz? Maşın 18.000 cəmi yol gedib. 2014-cü il. Yol gedib. Bax, hara gedib? Hansı tərəfə gedib? Amerikadan gəlib, amma Koreya variantıdır. Aha. Bir dənə balaca qapısında kaskası var, başqa bir problem yoxdur. Motor həcmi nə idi? 1.8 motor. 1.8 motor. Bəli. Bu avtomobili kişi idarə eləyibmi, yoxsa xanım? Amma səmimi olun. Xanım. Adətən, yəni biz çəkiliş zamanı, çəkiliş edəndə maşın sahibi deyir ki, xanım idarə eləyib, amma sonra da məlum olur ki, bu maşını kişi idarə eləyib. Xanım idarə eləyib. Xanım idarə eləyib deyirsiniz. Son qiymət nədir? Son qiymət... Bax, yağışlı havada gəzirsiniz. Qiymətin sonu nədir bu maşını? Alan olsa? 21 minə deyirsiniz. Bəli. Görək. Salon avtomat karpqadır, parça salondur, kondisioner. Motor tanıdı bana gelsin. Yani motor tanıdı başka adam. Maşın da
zaten. Her şey yerinde. Arkada benzin efendim arabanın maşına bilmiyorum. Maşına arabanı soktuk usta. Kanka riyal alıcı yoktu. Riyal alıcı yoktu. Bak böyle bir havada, yağışlı havada riyal alıcı olar mı? Sizce? Olar, niye olmaz ki? Maşın sizden... Böyle bir havada da gelip alabilir, düzü mü? Vəziyyət necədir? Sağlık kadarım, çok sağ olun. Deyirsən eve gedirsiniz. Evet. Yağış yağır artık. Yani dayımız eve getmeye hazırlaşır. Dayım neçə bazarı çəkdi ki, dayının adını biz öyrənməmişəksin. Deyir dostum, çok incitmə başa düşürəm. Yazda bülbül ötər, qışda qar olar, ay elbiyin. Zatı pək qəlbi düz vəfalı şəxsin. Həyatı gül açar, naləcəl olar, ay Nazlı xanım. Aydın. Ceyran yaxşı ovdur, bura biləsən. Atın kövlən olub, yora biləsən. Qədəni düz keçib, dura biləsən. Şikarın qiymətli bir şikarına. Heç vaxtı sərmanı məyus etməz nər. Uzaq yol gedəndə seçilər hünər. Uşaq atasından tərbiyələnər. Nə görsə götürər, adətkar olar. Çox yatma yuxunun, yoxdur vəfası. Na mərdün tüməni, mərdün şahası. Ay Nazlı xanım, ay Elbün, olmayaq şöhrətə pul müptəlası. Nə qədər yığarıq səhirmar olar. Semişka alan varmı? Yoxdur, yox. Elə ona görə də qayıdım gittim. İki dört motordur. Maşındakı bez kraska maşındır. Bez kraska deyirsiz. Hə. Yəni real, yəni alıcıya neçəyə satarsınız belə bir maşını? 10 yarıma. Bəli. Heç bir problemi yoxdur da deyirsiz. Heç bir problemi də yoxdur. Otur yanacağı tökür. Əliniz də düşəli oldu. Bizim müştəri var. Hə. Ay maşallah, xeyirli olsun. Biz də elə buradayıq. Heç bir problemi də yoxdur. Onun nə ilə dedisində cavab deyir. Belə. Təkərin dördə təzədir. Salonu qəşəkdir, motorun bagajı çıxdı qəşəkdir. Kraska deyilmiş hələ. Belə. Plombu yerində. Hamısı yerində, bəli. Bunun son qiyməti nədir? Son qiyməti 10 yarıma. 10 yarıma, belə. Hansı nömrəyə, yəni ki, əlaqə səhvəsində? 350 368 2563. Aydındır. Adınız necə oldu? Adım Salmandır. İndi burada su gedir, düzdür mü Nazlı xanım? Düşünsənə, Sumqayıt bazarında haldadır. Sumqayıt maşın bazarında yəqin ki, çox dəyişiklik olar bu maşın bazarına baxanda. Yəni ki, insanlar daha çox yəni, bu yeri yəni, rahatçılığına görə gəlirlər, avtomobilləri burada satışa çıxardılar. Sumqayıt maşın bazarı yəqin ki, su ilə bərabər yəni olar. Lokta. Çox çətinlik olar yəni orada avtomobilə baxıb nəyəsə almaq. Nə olur bura, Nazlı xanım? Heç nə, heç nə olmuyor. Sadəcə, yəni ki, rəng çeşidini deyirəm bu hissələrdə tam başqadır. Amma burada biraz dəyişiklik olur. Göz dəyməsin. Bəli. Sizin maşınınıza burada göz muncuğu var deyəsən, göz dəyməsin. O da ötəri bir şeydir. Hər şey pulun başındadır. Necə deyərlər, keçib gedər. 96-97 model. Motor həcmi? Motordur, lükdür, panorama lükdür, klimat kontroldur, dəri salondur, zavadskoy maşındır. Bunları vurğu yox. Neçəyə deyirsiniz? Valla ucuz deyirəm. Ucuz deyəndə məsəl üçün neçəyə? Yəni, bazardan, yəni bazardakı qiymətlərdən ən azı 1000 aşağısına deyirəm. 8000-ə deyirəm. 8000-ə deyirsiniz. Aşağı yeri nədir? Aşağı yeri. Riyal alan olsa 75-ə verərəm. Neçə motordur? 2-3. 2-3 motordur. Yaxşıdır. Paqaj da bu. Yavaş yavaş, zonit qoy. Bir problem yox, bata bilər. Heç bir udardan söhbət edə bilməz. Zavod necə gəlib elə. Belə. Bir də salonu da açaq baxaq. Salonu da təmizdir. Bax, bu maşını almaq istəyənlər, maraqlanmaq istəyən insanlara hansı əlaqə nömrəni deyərdiniz?
Bir dənə əlaqə nömrəm var. Yəni əlaqə saxlamaq istəyənlər 055 680 80 45-ə zəng edə bilərlər. Adınız? Adım Kamal. Bugünkü çəkilişimizə son olaraq onu deyirəm ki, dostlar, heç bir yağış, heç bir soyuq qorxutmaz bizləri. Bizlər də sizlər üçün çalışdıq çəkilişlərə də qiymətlərdən agah olasınız və Allaha əmanət olun. Hər bazar bizləri gözləyin, biz gələcəyik.